Paytaxtda 9 məntəqə üzrə 94 ödənişsiz parklanma yeri təşkil edilib. 4-cü zonaya daxil olan Səbail rayonunda 2 küçədə müvafiq infrastruktur qurularaq avtomobillərin pulsuz park edilməsi üçün şərait yaradılıb. Ödənişsizdir. Yəni, bura daxil olub avtomobilinizi park eləyə bilərsiniz. Söhbət olduğu Mükal Hüseynov eləcə də Aqil Quliyev küçələrindən gedir. Burada xüsusi yaradılan parklama məntəqələrində heç bir qiymət tənzimlənməsi tətbiq olunmur. Üstəlik, 3 məntəqədə fiziki imkanları məhdud sürücülər üçün nəzərdə tutulub. Ödənişsiz olmaz. Yaxşıdır, əlbəttə. Bir yerdə saxlayırıq, yaza bilmirəm. Qoyub gedirəm maşını, gəlirəm ki, cərimə yazırlar. Belə yerləri çox eləsələr, bundan çox razı olarım. Sürücülər deyir ki, ödənişsiz parklanma sistemi digər ərazilərə də tətbiq olunsa daha yaxşı olar. Digər yerləri də eləsələr, daha yaxşı olar. Ödənişsiz olmağı bizim özümüzə xeyirdir. Şəhərin digər tərəflərində bizə mənfidir. 15 dəqiqəli eləyirdilər. 15 dəqiqədən sonra digər vaxtda isə ödəniş tələb olunurdu. Ödənişsiz parklanma yerlərinin təşkili istiqamətində işlər davam etdirilir. Bakı şəhəri üzrə 5 parklanma zonası müəyyən edilib. Ödənişli parklanma yalnız parklanmanın sıxlığa səbəb olduğu və əlçatanlığın təmin edilmədiyi 4 zonada tətbiq edilir. Xatırladaq ki, yol hərəkəti haqqında qanuna əsasən, ödənişli parklanma yerlərində nəqliyyat vasitələrinin 15 dəqiqəyə dək parklanması üçün ödəniş tələb olunmur. Nəqliyyat vasitələrinin parklanması üçün saat 22:00-dan saat 7:00-ə qədər, eləcə də həftənin bazar günləri parklanma ödənişsizdir. Qeyd edək ki, dövlət avtomobil yollarında səlahiyyəti olmayan şəxslər tərəfindən parklanma yerlərinin təşkili parklanma xidmətinin göstərilməsi yaxud həmin xidmətlə bağlı ödənişin tələb edilməsinə görə cərimə müəyyən olunub. Günəş Rızayeva, Nurlan Şahbazov, Fidan Səfər, Space Xəbər.